Mehman, əfsanə ilə danışdıq, qərarımızı da verdik. Geri Salaria. Salari nə? Şimdi səhər tezdən gəl mehmana başa sal da, Salari salonlarda olur. Qadınlar da ora gelirlər ki, qaralsınlar, daha da gözəlləşsinlər. Yana, sənin başın xarab olub. Mən yoldaşımı qaralmağa göndərəcəm. Baxan görən nə deyək ki, qışın oğlan çağında yeganə qapqara qaralı. Salari zadı yadından çıxardı. Bezmişəm sən bu geri qalmış fikirlərindən, bəsdü də. Just moment. Mən geridə qalmış zat deyiləm. Ablam, niyə cəmaatin getdiyi yolundan getmirsən? Nə üçün özünü dağa daşa salırsan, hə? Qaralmaq qaralmaqdır da, mehman. Nə fərqi var? Qışda qaralırsan, yoxsa yayda qaralırsan? Ağ gün adam ağardar, qara gün adamı qaraldar. Evdə o qədər əyri əsik var ki, qaralmaq həm sağlamlığına ziyandır, həm də maddi ziyandır. O qədər pulum zardadır. Səhər tezdən adamı qıcıqlandırmasan, ürəyim partlayar. Alo? Aaa, sakit. Ha, necəsən? Moskvadan gəlmisən? Laf yaxşı. Ha, gəl bizə. Ha, yaxşı. Oldu, onda istirahat elə, axşam görüşərik. Ha, yaxşı. O salarin yadından çıxart. Vy, nənə bu kimdə da? Bu, Braziliyada nömrə bir manikendir. Bu, ən məşhur manikendir. Nə ki, Braziliyada, bütün dünyada məşhurdur. Acəm, mən bunu ilə bir sənə nə şəkil çəkdirərəm? Bax, mən cəsarət, ac qalaram, sus qalaram, ələnci kanalına baxmaram. Amma mən bunu ilə şəkil çəkdirərəm, ədə. Bu kimdir? Bu Şahzadə Diana'dır. Şahzadə Diana? 97-ci ildə çəkdirmişik. Onda təzə gelmişdim xaricə. Ayda, bu nə gözəl xanımdır hələ? Bu nə ki gözəl xanımdır? Hətta çox xeyrxalq xanımıydı. Xeyrxalq işlərlə məşğul idi. Amma təəssüflər olsun ki, müəmmalı bir şəkildə yol qazasında həlak oldu. Nana, təəssüf hələ. Çox təəssüf. Sən təəssüf olsun ki, mən orada olmamışam. Ayda, mən orada olsaydım ha, orada magazin verilişləri yazardılar ki, məşhur iş adamı, biznesmen Cəsarət, o gənc iş adamı, prinsesa Diana ilə qəzaya düşdü. Və yegan adım oldu ki, oradan sağ çıxdı. Kövrəldim adamın, gözlərimin yaşı bilinir ha. Bu da Isabella mübarək rip oldu. Bu kim, dədə? Dəni nənəni nən, Shakira, Shakira, həmən odur. Bilir, Shakira ya, dur, dur, adam, mənim günümə bax, kimsə gedir xaricdə müqəllərlə şəkil çəkdirir, mənsə burada usurmuşam. Buna bax, adə, şam yemək eləyin, adə, bunu ilə. Mənsə xatirə İslamı dəvət edib bir lavaş dönərdə yiyəm mənəm. Salman, hələ mənə bax. Bəlkə deyiləm, mənim şəkilimi fotoşopda şəkil ilə düzəldəsən. Mənim də onu ilə bir şəkilim olsun, ha? Cəsarət məlim! Dədədə! Fotoşop, fotomontaj eləyənə qədər, gəlin bərabər gedək bir yerdə Hollywooda, orada tanımış insanlarla, modelyerlərlə, hətta kino ulduzları ilə həm şam yeməyi yiyək, həm də şəkil çəkdirək. Fırnana, hədə bən nə oturmuşuq ki biz? Ha? Bəlkə deyiləm, duraq. Gedəm şey, ha? Biraz acıq, həm də yemək yiyəlim. Ay, cəsarət məlim, bu xatirə İslamla lavaş yemək deyil, e? Bilirsiniz nə qədər mən xərci var? Nə, əndi 10.000 manat ona bəhs eləməz. Nə? 10.000? 50-60-70.000-dən danışın. Bunun təyyarəsi var, bunun oteldə qalmağı var, bunun taksinlə, limuzinlə ora-bura gedib gəlməyi var. Bunun şam yeməyi, yeməyi var. Var. Bunlar hamısı pul diye. Bə, onda mən neyim axı, nə inə bilərəm ki? Bəlkə, dur, hədə, şirkəti satırım. Hədə, şirkəti satırım. Mən qorumu aparası deyiləm ki, bu şirkəti. Beş şəkilləri qorumuza aparacaqsınız. Ha, şəkilləri qorumu aparacam. Sənə nə daxili var axı? Sənə nə deyirəm, onu elə.
tanışlarımı deyinle bir arada maraqla. Belki şirketi almak isteyen var. Şirketi? Diyelim, benim var burada. Bir iki tane tanış biznesmenlerim var. Şakira, Şakira. Hollywood. Hollywood? Hollywood. Hoş gününüz olsun. Salam. Atacan necesin? Miyane. Siz necesiniz? Miyane nedir? Miyane alababat demeydi. Özünüzle bir dakika tabakıllayın. Görün ne diyeyim. Kızım, çürekem, muştuluğumu verin. Teze işe girişmişim. Atacan ne işi öyle? Atan indi de internet kafe açmak istiyor. Öyle dişi var Dilber Hanım. Ha kızım, bugünden beni... Hakir ejder diye çağıracaklar. Öyle de ki bizi biyabır eleme istiyorsan da ayan tıkı var. Ay seni mene urcah eleyenin demiştim ha. Atacan sen hiç olmasa kompüterlerin var. Bu işler çaycı kimi asan gelmesin. Sen narahat olma kızım narahat olma. Bu öyle bir problemdir. Değil bu kompüterleri kredite verirler. Gidip kredite götürerim sonra yavaş yavaş pulumu veririm. Kredit kredit. Kredit götürmeyle bilirsen hasattı. Ha? Her ayın ahırı gelende bunun pulunu kaytarmak lazım diye. Hardan kaytaracaksan? Sonra demek ki Dilber sana demedi. Kredit verip adamları şirliklendirirler. Ayın ahırı gelende de yapışırlar boğazlarından ki krediti kaytar. Hardan kaytaracaksan ha? Tıfakın dağılsın merdim azar. Dağılsın tıfakın. Gör sen de kızım. Cemaatin arvadı gece gündüz erin kaldırır Allah'a yalvarır ki ay Allah. Kişi gidip bir yerde işleyip eve pul getirsin. Mem arvadı elimin üstünde danışır. Ejder dayı sizden ne acaba böyle işe koşuldunuz? Akı ora gelenler sizin tayınız değil mi? Valla sen bir orta bakıl ile gör ne diyeyim. Ben orada hem işleyeceğim hem de dostlarımla danışacağım. Bu değil bu yakınlarda. Rusiyattan bir dostum zengilip bir xeyli danışmışıq. Sonra menden soruşur ki bu adına klasnikli nedir? Orada varsansa tez danışalım. Hele Şahbazı demirəm. Yadında da uşaqlıq dostum. Ha, o da Türkiye'den o günleri mənə zengilip. Deyir Ejder, Facebook'ta varsan yoksa yok. İnan abala, xəcalətimdən yer yarısıydı yerə girerdim. Dostlarım yanında xar oldum. Xar oldum nedir? Biyabır oldum da. Biyabır biz olmuşuq, ay antik var biz. Atacan, peki sen bu işten el çekesen. Sen de hiç o yaşındaki internet kafa işledesin. Ay kızım, dede. Ben deyirəm beyninə batmır. Belki siz deyəsiniz bunun beyninə battı, ha? Mənə bax Dilber xanım. Sen deyəsən yaman çox danışırsan ha. Gəl yavaş yavaş müraqqəs olaq. Ha? İndi gəldik ki, bir istakan çay içək de. Ha, ara gedirsiniz. Çay için sonra gidersiniz. Yox abala. Ben işim çoxdur, işim başımdan aşır. Evvelce gedim özüme bir tane o Facebook açtırım, sonra da kompüter meselemi həll edeyim. Dilber xanım, atamın görü için sen acıqla gedib o kompüterlerin təzəsi var ha, o Counter Strike, onlardan alacağım. Ne? Counter Strike kompüter alacağım, sen acıqla. İndi bakarsan sen, görersen. Yegane ne olub sənə? Niye böyle dilxorsan? Nədir? Yoxsa mehman səni Salariyə bırakmır? Yox, Əfsanə. Vəziyyət biraz başqadır. Şirkətimizi satırlar. Ne? Şirkətimizi satırlar? Nəyə görə? Müdürümüz oğlunun yanı xaricə köçür. Ona görə də buradakı şirkəti satır. Aydındır. Görürsən, tezə gələcək müdür bizi işdən çıxaracaq? Bəlkə öz qohumlarını gətirəcək? Bəlkə elə bizi ilə davam eləyəcək? Nə deyim ay qız? Elə mən də sənin kimi. Ona görə də bir narahatam. Her şeyin tezesi, dostun köhnesi. Ha, ne zev geldin? Ne zev geldin diyende ki, artık Moskva'dan bir defa rica ettim. Ha, Rusya'da ne var ne yok? Rusya'da da
Havalar soyuq, işler zayıf. Yox, yaxşı geldin. Sən orada, Alangil burada. Gedib gəlmək, yollar səni yaman yorur. Əlbəttə düz deyirsiniz. Mən də elə istədim ki, burada qalıb bir iş görüm. Əlimdə təxminən 500,000-a yaxın pul var. İstəyirəm burada nəsə bir iş görüm. Düzdür, mənim burada biznesimin tanışlarım da var. Onlar mənə bildirirlər ki, nəsə burada hansısa bir layihəyə investisiya yatırım. Mən də düşünürəm, daşınıram, necə edeyim. Yəni gəldim sizin yanınıza ki, nəsə bir məsləhət verəsiniz. Yox, sən narahat olma, bir şey fikirləşərik. Üzr istəyirəm. Alo? Bəli. Bəli, müəllim. Bəli, bəli. Böyük məmnuniyyətlə. Sizinlə şam yeməyində oturub layihələr barəsində danışmaq xoş olardı. Bəli, bəli. Onda axşam görüşərik. Təxminən 21:30 radələrində. Oldu, çox sağ olun. Çox sağ olun. Adamın heç inanmağı gəlmir ki, mehmanın belə bir centlimin dostu var. Yəqin çay dəmlənmiş olar. Gedim sizə çay gətirim. Bəli, təşəkkür. Yox, nə danışırsınız mənə? Xoşdur, çox xoşdur. Ha? Bəx dedim də, mən sənə dedim ki, axşam saat 10-un yarısı görüşürük. Sən bir də nəzər vurdun ki? Yox, sən bir... Nə deyirsən, insən? Dedim, axşam görüşürük deməli, axşam görüşürük də. Şapalaqsan sən. Adam balası kimi sabit öyə söz dedim də. Axşam gələrəm, danışarıq. Şapalaq, ha? Səbirləşirəm də. Bu qalusluqda sıxırı məni, sıxırı. Hayf, dön sivitir. Bir adam rahat olur, bunu da ot kimi saxlayır. Başımda da papaq olmayan da elə bir başım işləmir. Hə, üzün niyə qaralım? Sibirdə şaxta vurur. İnanırsan hələ bu yaxşıdır, zamah deyir səni ilan boğul. Alo? Bəli, anar mənim. Bəli. Görüşə bilərik. Yeni bir layihədirmi? Problem yoxdur. Oturub görüşə bilərik. Oldu. Xeyr, rica edirəm, anar mənim. Rica edirəm. Bu nə deməkdir? Oldu, görüşərik. Oldu, çox sağ olun, çox sağ olun. Nə mədəni adamdır. Bu bizim şirkəti alsaydı, nə yaxşı olardı. Üzr istəyirəm, belə danışmamın səbəbi yeni bir şirkət almaq istəyirəm. Ona görə tez-tez zənglər gəlir. Bəlkə elə yeganə girin şirkət alasın. Hə, sakit. Müdürümüz şirkəti satıb gedir xaricə. Bəlkə elə siz danışıqlar aparasınız, elə şirkətimizin sahibi də siz olasınız. Üzr istəyirəm, sizdə nə şirkətidir? Reklam şirkəti. Ooo, çox gözəl. Onda mən sabah gələrəm, sizin müdürlə danışarıq, yəqin ki, razılığa gələrik. Xalam qızıdır. Sağ ol, gəl. Alo? Bəli. Təbii ki, gedə bilərsən. Xeyr, zəng etməyə nə ehtiyac var idi? Bəli, əlbəttə gedə bilərsən. Oldu. Xalam qızıdır, deyir, solarıma getmək istəyirəm ona görə. Mən çox üzr istəyirəm. Mən zəng eləyim, gəlirəm. Təşəkkürlər. Hə, sən nə bezdirirsən məni? Nə? Heç arı get, qalxılıb oturursan evdə. İşdirsən onu, qalxılıb oturursan evdə.
Sen neslinde solarıma gelen olmuştun. Otur evde. Solarıma gidecek. Ürünüme gelin eve. Sakit bir centilmen adamdı. Mehman dostu olduğunu bilen de erebilirdim ki hele onun kimi köbuttu. Ama danışığını işitenden sonra özüm de matmehtel kaldım. İşitirsen beni, hele bayağı halası kızı zengelemişti. Salaryaya gitmeye icazı verdi. Oy, sabahları gelip bizim müdüriyetle danışacak. Eğer sözleri alınsa bizim şirketin sahibi öyle sakit özü olacak. Ay kız, sevincimin heddi ödüdü yoktu. Gör ne diyorum, tez ol gel bize oturup dertleşey. Yaxşı? Yaxşı da tez gel, gözlüyorum seni. Gel. Ay. Çok özür istedim. Aklımda, ben gidiyorum. Biraz işlerim çoktu. Saçit, sen hakikaten yeganı ilin şirketi almak istiyorsan. Hoşuma gelse niye de yok? Yakin hoşuna gelir. Birden hoşuna gelmese... Yine haber ile ben bir iki şirket bilirim, ona da bakarsın. Başka şirket aktarmağa ihtiyacı yoktu. Eminim ki müdüriyetle danıştıktan sonra ele şirketimizi özünüz alacaksınız. Aramızda kalsın. Yegane, yani deyirsen sakit müəllim laf bile centilmen adamdır. Ay, ne deyim sen efsane, sen gözünle görmeyene kadar mene inanmayacaksın. Deyirəm, sakit müəllim bize müdür keçenden sonra biz de ondan icazı alıp sakit sakit gederi salariye, he? Qeydiyyatdan keçdin sen? Ah, yok, bugün vaxtım olmadı. Ama sabah mütləq gideceğim. Ged, ay yadımdan çıkmasın. Ne qeydiyyatdı o öyle? Salariye gedirik de bilmirsən be ya. Kulağınızda sırğı eləyin. Ne kadar ki bu hayatta mən varam, yeganə salariye getmeyecek. Benim hayat yoldaşımı heç kim qara günə qoya bilməz. Salari adamları qaraldır, daha qara günə qoymur. Şəxsən mən sənin yerində olsaydım mehman, yeganəyə icazə verərdim ki Salariyə getsin. Aslan qıraqdan baxan deməz ki, sizin əriniz nə gündədir ki sizi bu günə qoyublar? Pus səniz. Mehman bəhsidir, axşam-axşam qanımızı qaraltmasan ürəyim partlayar da. Düz deyirəm də sizin başınız xarab olur. Michael Jackson bir qucaq pul döydü ki, ağarsın. Bunlar gidirlər qaralmağa. Sizinle bütün işleriniz belə kəlləmayallaqdır. Mehman, daha sənə sözüm yoxdur. Sən ki, salari söhbətini bu yerə getirdin. Daha sənlə nə desən gözləmək olar. Hara tələsirsiniz, gözlüyün də yay gələr qaralarsınız. Bilirsən nə var Mehman? Sən doğrudan da geri qalmışsan. Şəxsən mən ona qarşı çıxmıram. Hətta deyim ki, əfsanənin beyninə salarim mən salmışam. Aferin mənim əzizim. Səninlə fəxr eləyirəm. Aslan, bir dəqiq olar sənə. Niyə? İşim var. Get, get əzizim, get. Yeganə, salariyə gedək. Əgər xoşuma gəlsə, mütləq Aslanı da aparacağım özümlə. Anacığına. Sənin başın xarab olur. Niyə? Niyə əfsanənin beynini salmışsan ki, salariyuma ged? Elə olmadı. Əfsanə dedi ki, görəsən mən də bədənimi qaraltsam necə olar, gözəlləşərəm. Mən də dedim ki, nəhayət ki, mən deyənə gəldin. Bəs olun. Nə obursuz adamsın. Bilirsən nə var? Əfsanə salariyuma gedəcək, pulunu da öz cibimdən mən verəcəm. Sən xəcalət çəkməzsən ki, Küsərə xanımınla gedirsən, qıraqdan baxanda desin ki, arvadını necə yandırır? Sən mənim işimə qarışma, yeganə ilə bacarmırsan, gəlib burada mənim üstümə düşürsən. Sən bayaq necə dedin? Küsədə gedəndə qıraqdan baxıb deyəcək ki, Aslan arvadını yandırıb. Doğrudan? Onlara salariyuma getməyə qoyma. Bura bax, bəlkə mən də gedim salariyuma. İki saatte burada çənə döyürəm ki, əfsanənin salariyuma getməyə icazə vermə, deyir ki, bəlkə mən də özümü yandırım. Əfsanə, elə narahat idim ki, görürsən müdürümüz necə adam olacaq. Amma biləndə ki, sakit müəllim bizim müdür ola bilər, elə rahatlanmışam ki... Deyirəm, bəlkə sakit müəllim bizə müdür keçəndən sonra
Ona da təklif eləyək, salariyə getsin, hə? Ay qız, gedər, gedər. Özə mən sənə deyim ki, mənə elə gəlir ki, Sakit müəllim elə hər həftə salariyə gedir. Hardan bilirsən? Üz gözü qapqara idi. Özə mən sənə deyim ki, həyatımda birinci dəfədir ki, mən mehmandan xeyir görürəm. Sən Allah, mehmandan danışma. Allah and olsun, sən səbriyyəsən. Mən mehman kimi adama bircə dəqiqədə dözə bilməzdim. Qurban olaram aslana. Aslan, mehman kimi olsaydı, aslanın iki gözünü bir deşikdən çıxarardım. Nə danışırsan? Ay, sən mehmanı tanımırsan, onun başına əgər bir fikir girdisə, danışdıqca danışacaq, danışdıqca danışacaq. Yaxşı ki, aslan var, narahat olma. Aslan mehmanı yola gətirəcək. Görərsən, o səni bıraxacaq salariyə. Mən sənə deyirəm bunu. Yaxşı. Mən yeganəni salariyə getməyə qoymayacam. Sən də əfsanəni qoyma. Yaxşı, qardaşım. Düz deyirsən. Mən demə çıxıb deyəcəm ki, salariyə əfsanə. Getməyəcəksən. Ay, sağ ol. İndi gələk, göstər edin kişisi kimdir. Sənsən, sənin sözün keçir. Olmaz, deməli olmaz. Deməli, biz mehmanla belə qərara gəldik ki, salarini evdə eləyəsiz. Salari getmək o qədər də vacib deyil. Salarini evdə biz necə eləyəcəyik ki? Çox sadə. Başınızı soxursunuz sobaya, qaralırsınız qril kimi. Ya da siz elə... Qazın üstündə də qarala bilərsiniz. Aslan! Yaxşı canım, onda mən həyətdə bir dənə maşının təkərini yandıraram. Siz də onun ətrafında fırlanıb özünüzü hissə vurarsınız. Olacaqsınız şokolad kimi. Yaxşı Aslan, mən sənə evdə danışıram. Yox, mən sənə evdə danışmıram. Mən sənə evdə od gələcəm, od! Əfsanə, əzizim, mən elə demək istəmədim, Əfsanə, yenə də sənə göl oldu. Kəş sənə qulağı asmayardım, gül kimi can deyib can işlirdik. Hər şey yenə də kördadın, Əfsanə, Əfsanə. Arvad sifət. Utanmırsan? Mən başa düşə bilmirəm. Sən o salariyumdu, saləridi. Ora mütləq getməlisən. Gözəl görünmək üçün arada bir getmək lazımdır. Sən onsuz da gözəlsin. Bilirəm, həyatımı. Amma mən də demirəm ki, hər gün. Arada bir getmək lazımdır, yox? Yaxşı. Səhər açılsın, baxarıq. Yeganə. Qızım, bəs bu uşaqlar haradadır? Hə, doğrudan uşaqlar hanı? Uşaqlar otaqdadılar, oturub dərslərini eləyirlər. Hə, hə, lap yaxşı, lap yaxşı. Hə, Küləkə, deyirəm, yerim məlum. Getdim bu internet kafeyin də yerini danışdım. Oo, haradadır, necə yerdir? Mehman, iki göz lazımdır tamaş eləsin. Bir qəşəng, belə gözəl, hündür binadır, Oğuz dirzəmisində. Üzü, biraz nəmişlikdi, amma mən xoşuma gəldi. Ən əsaslı odur ki, şəhərin düz mərkəzindədir. Gör nə deyirəm, sonra deməyin ki, Dilbər demədi. Nəmişlik insan orqanizmində revmatizma xəstəliyi yaradır, Əjdər müəllim. Yaratsın da, bundan mənə nə? Mən girib o nəmişlikdə oturan deyirəm ki, mən bayırda qalacaq. Bəs o internetə gələn adamlar yazıq deyil, Əjdər müəllim? Dilbər xanım, sən bu cəmaatın dərdini çəkmə ilə 20-30 dəqiqə oturub kompüter oynayan adama heç nə olmaz. Yaxşı atacam, bəs sən bu minvalla, bu internet kafaya necə işlədəcəksən? A, qızım, necə işlədəcəm? Cəmaat necə işlədir? Bax, mən deyirəm. Bax, səhər saat 7-dən düz saat 10-acan ancaq xaş verəcəm. Ha? Saat 10-dan 1-əcən də kompüter. Kim istəyir, gəlsin oynasın. Elə ki, saat 1 oldu, nahar. Birdən üçəcəm. Bax, küftə bozbaş. Bu
bozartma, piti, ne bileyim püre üstünde katlet. Kim hansından sir yiysin? Saat 3 tamamda her şeyi yığıştırılır. 3'ten 7'ye kendi kompüter. Oynamak isteyen buyursun. Ha, 7'den de akşam saat 12'ye akşam yemeği. Ancak kebap. Kebaptan başka bir şey olmayacak. Ha, sonradaki gece saat 12'den düz seher saat 8'e kıymetleri 2 kat kaldırırım. Ejder dayı, gece vakti başka internet kafeler kıymeti ucuzlaştırırlar axı. Ha, bala görsen onu bilmeyenler eliliyor. Ona göre onlar naşırdılar, kambdılar, başları çıkmır. Bilirsen ben kıymetleri niye kaldırırım? Ona göre ki kim istiyor? Kompüter oynasın, kim de istiyor yıkılıp yatsın özü için mehmanxanadaki kim? Hele bir tane de fikrim var. İstiyorum ki inşallah bu internet kafenin adını değişeyim. İnternet yemekhana koy. O internet kafeni 3 yere böl. Hı. Yarısını da domino xana elə. Ağıllı fikirdir. Amma gələcəkdə eləyərəm inşallah, gələcəkdə. Atacan, sən kompüterləri aldın? Valla kızım ne deyim mi? Bu Counter Strike kompüterini tapa bilmədim. Nə? Deyirəm bu Counter Strike kompüterini tapa bilmədim. Hara getdim dedilər yoxdur kompüter. Amma eşitdim ki bir nəfər bu internet kafesini bağlayıb kompüterləri satır. Özü də onun kompüterləri Pentium 1'dir. Yani geçti. Bir nömrəli kompüterdi. Ne deyirəm? Xeyrin görəsiz. Sağ ol, sağ ol. Görün ne deyirəm? Sonra deməyin Dilbər demədi. O nəmişdik, bu kişini çürüdəcək. Ay səni mənə urcaq eləyənin demişdim ha. Ne deyəcəkdi? Tıfağı dağılsın, dağılsın tıfağı ha. Dağılsın onun tıfağı səni mənə urcaq eləyən yerdə. Əfsanə, Sakit müəllimlə keçmiş müdürümüz razılığa gəldilər. Hal-hazırda təhvil təslim işləri gedir. Ay, nə yaxşı, nə yaxşı. İlgiş, elə sevinirəm ki, bizim o cür gentleman müdürümüz olacaq. Əfsanə, özdə elə insan adamdır. Dəhşət. Afərin sənə, afərin. Nə yaxşı ki, sən Sakit müəllimə bizim şirkəti almağa təklif elədin. Afərin. Sağ ol. Özdə elə zövqlə giyinir ki, dəqiq yadımda qalmayıb, amma 100% ya Versace-dir, ya da ki Gucci. Estet deyə estet. İnana bilmirəm ki, mehmanın Salyariyə gedən bir dostu var. Şoktayam. Hicilas, hicilas! Hicilas! Deməli belə, bu gündən itibarən mən bu şirkətin müdürüyəm. Eşidin və bilin, özümü təqdim edirəm. Mən uzun müddət Rusiyyətdə dəraşılıb satmışam. Orada maşınları yuzuxanada yumuşam. Restoranlarda administrator işləmişəm. Yəni idarəçilikdə təcrübəm var. Vaxtında işləmişəm, qazanmışam. İndi də pulum cibimdə, ağlım başımda. Ona görə də kimsə burada mənim sözümdən çıxsa, həmən gün o insanın qulağına tutub atıram çölə. Aydın danıya. İndi bir müdür kimi qərarlarımı deyirəm. Çıxardın, yazın. Nə gözünüzü döyürsünüz deyirəm, çıxardın, yazın. Görüşürüz. Bir, mən bu kabinətə girdim, hamı bir nəfər kimi ayağa qalxsın. Oturun, oturun, indi yox, sonra, sonra. İki, heç kim evdən soz mu deyim, katlet mi deyim, piti mi deyim, kalpasa mı deyim, gətirib burada yeməsin. Üçüncüsü, mən nə qədər ki bu şirkətin müdürüyəm, heç kim burada solarım sözünü işlədə bilməz. Dördüncüsü də ki, dördüncüsü də ki, yadımdan çıxdı, yadıma düşənə deyəcəm. İşləyirik, işləyirik!
hareket ha? Yegane. Bu idi halası kızını salyeri yapar ha? Ben onu görende tam başka cürüdü ama. Aramızda kalsın. Yiğitin lan suyutun lan! Lan Yusuf'a diyor lan bu çaycı. Dördüncüsü yadıma düştü. Dördüncüsü... Bir gelin yanıma görüm siz kimsiniz? Ne işe meşgulsuz? Görüm bir. Gel yanıma. İçtim! Sakin Melih. Bizim şirkette bir nefer de var. Kenan, o bugün yoktu. Birinci gün gelecek. Hoşuma geldi. Onda o Kenan'a deyirsiniz ki, eğer bir de gizcelse, serse eziyet açıp canınızı. Hadi ne? Devam edin işleri çalıyor bir. Ay. Ay maral. Sen de Hint mahallardan hoşun gelir. Hoşun gelir nedir? Üyeyim Hint mahallarda. Hey Hint film yendim ya. Hint film yendim ya. Ben üyeyim gedi. Sen bana bir stakan çay süz. Ben sana Hindistan'a ait bir marallı hikaye danıştım. Ay ne yapsın? Ha? Ne olur? Yine efsane kovu verdi ha? Mehman. Ha? Çok pis haber almışım. Ha, ne olur temiz de bileydi ha? Mehman biz... Battık. Battık kardeşim. Battık. Niye battın? Sözünü de. Kışkırma üstüme. Cesaret malum. Dedi ki... Şirketi Ruslara satırık. Ne? Sen oradan bildin? Değil ama cesaret benim zengi demişti. Dedi ki şirketi Ruslara satırık. Ruslar da deyip ki kim Rus dilini bilmirse işten kovulacak. Gene biz seninle indi de Rus dili öğrenik. Ne Rus dili? Bu yaşımızda Rus dili öğreneceği. Öğrenmeyecekse seni tutup atacaklar bayra. Bayra niye atırlar? Bizden yakşı bilenin getirecekler. Niye de atmasınlar? Rus dilini bilirsen, yok. Kompüteri bilirik, yok. Kara gözümüze, kara kaşımıza vurulup burada saklamayacaklar. Yaşı yerde akşamladık. Kompüteri bilmirik, Rus dilini bilmirik. Ama işi yakşı bilirik, merdik. Vurup yıkan elimiz var. Düzdür, sen o kadar da vurup yıkan değilsen. Ama el buyruğuna yakşısın. Kardeşim. Onlar bizi işte vurup yıkmağımıza göre değil, Rus dilini ve kompüteri bilmemize göre saklayacaklar.
Demeli Babur İmperatoru Cahanşah Mumtaz Mahal Banu hanımla evlenir. Mumtaz Mahal Banu ile evlenir? Şah üçünle birden evlenir? Mumtaz Mahal Banu hanım bir neferdi. Onlar birbirlerini o kadar çok sevirler ki bunların 13 evladı olur. Ay maşallah maşallah 13 tane evlen. Daha dinle Mahal hanım emmeyi başta kahyaman anı olup ki. Onun ondan da başka kahramanlıkları var imiş. Demeli 14. evladı olmamıştan evvel Cahanşah muharibeye yollanır. Mahal Banu da evde oturmak istemir. Onunla dövüşe yollanır. Gelir onu da alıca. Ay, hal olsun bile ayvada. Bak Salma, ben de böyle geldim. Ama çok təəssüflər olsun ki, müharibədə 14. evladı dünyaya gətirəndə həlak olur. Ay, ay. Anan ölsün, ay Mahal, anan ölsün. Ah, sen niye aynı sözünü kulağa alsın? Kalkıp oturmadın sayaydı. Anan ölsün ay baba. Arvadının ölümüne tesirlenen Cahanşah, Hindistan'ın Agra şehrinde Taç Mahal abidesi diktirir. Yaman kapı diyeyi salma, yaman kapı. Yoksa Hindikler avahtanı bir de palta da diktiğimde. Mumtaz Mahal Banu'nun eri Cahanşah Taç Mahal abidesini diken ustaların ellerin kestir. Ay niye? Kestirir ki onlar bir daha elençine bir abide dikebilmesinler hiçbir yanda. Ya İslam'a. Sen yine beni ağlattın. Ustalar bir yanda, Mahal hanım bu yanda. Şimdi ben hansını ağlayayım? Koyla Mahal ağlayayım. Canay Mahal, canay Mahal. Çayım da soğudu. Dur bir çayımı tezele çayımı içim hemen. Ya İslam'ın çay vaktidir. Yaman ahvatı çay xoğu olup geçmiş seni. Sen danış da, dağlı danış. Neyi danışım? Bu sevgi hikayeti bununla da sona yetir. Bu? Biz Ağcı Şah'la Banu hanım bacı kardeş çıkmıyorlar. Bacı kardeş olsaydı diyerdim de. Ne mayaksız hikayet. Ben baktığım bütün Hint filmlerinde Ağcı'da hamı bacı kardeş çıkıyor. Hiç böyle soğuk gözlemedim. Hayır. Neyse. Dün gedim bir Hint filmi tapım. Hansıda ki Ağcı'da bacı kardeş çıkıyorlar. Yaxşı marka. Mənə Mayka demə də. Mən də gedim Cəsarət müəllimin yanına hazırlıq işlərini görüm. Cəsarət müəllim! Şirkəti satır Ruslara özdə çox baha qiymətə. Hani sənə dedim axı, baha qiymət deyib müştərini qaçırma ilə. Hani 5 günlük dünyadır. Bunun 3 günlük viza alıp gezey Hollywood'da dinçalay da. Okey, okey, okey. Necə istəyirsiniz? Mən belə istəyirəm. Ha. Yaxşı oldu cəsarət mənim. Onda mən gedim. Pul söhbətini eləyim Ruslarla. Siz isə özünüzə aid yer yığışı eləyin. Səncə biz bu tez müddətdə bunu eləyə bilərik? Narahat olmayın cəsarət müəllim. Mən bu işin professionalıyam. Mən də gedim kasada bilet məsələsini həll edəm. Vinnər! Yavaş gəl! İnsilas, insilas, insilas! Sayıqdır. Gördünüz mü puldu? Mən 3-4 dəfə söküb yığmışam. İndi siz mənə deyin görüm, bu pult niyə işləmir? Sakit müəllim. Deyirəm, bəlkə batareya su qutarıb, hə? Hə, bax, ağlıma gəlməmişdi. Sakit müəllim, yəqin tezə batareya almaq lazım olacaq, hə? Yox, hər şeyə pul xərcləmək olmaz. Özür,
Hop, gümüş deyir. Deyirik! Alo. Ha, Meyman? Şirkəti əlbəttə aldım. Ha. Gör nə deyirəm. İstəyirsən akşam... İstəyirsən akşam aslanı cəsarətiz adamısını götür gəl. Biz şirkətimizi qeyd edək. Onda... Gözləyəcəm. Hadi şapalaqlıq eləmiyin. Çayır. Oldu, oldu. Mən nə deyəcəkdim? Ha! İçtin! İçtirik! Sakin. Mübarəkdə xeyrin görəsən. Filfilo, adamlardan da uzaq durasan, sənə heç yaxın durmasınlar. Saçt məni, çox yaxşı idarəçilik qabiliyyəti var. Bilirsiniz də, Sakit müəllim. Cəsarət müəllim də şirkətimizi ruslara satır. Cəsarət, sən nə şirkət satırsan? Bezdimlə bu in həyat davam eləyir. Mən istədim həyat tərcimi dəyişdirim. Ruslar da deyib ki, kim rus dilini bilmirsə, İşdən bayratılacaq. Sakit müəllim, bəlkə siz bizə nəsə bir yanınızda iş düzəldəsiniz, işləyək sizinlə bərabər, hə? Sizi işə götürmək problem deyil. Amma mən gələcəkdə bu ruslarla, zadlarla iş görmək fikrim var. Siz Andreylə, İvanla dil tapa bilərsiniz. Gördün, bu da İvan Andrey deyir. Sənə dedim ki, biz kursa gedib, mütləq rus dilini öyrənməliyik. Və kursu nəyəmsiniz? Həli, mən sizə öyrədim da. Siz rusca bilirsiniz? Qanışma! Sakit. Elə rus dilində mənim də yeganə bildiyim söz o qanışmadır. Onu da sən bugün də deyirsən sən. Yaxşısı burada götür. PlayStation mi? Futbolumda oynayaq. Nə PlayStation adam? Məlli bir cəbəsi notebookda biz müğənlərin şəklində baxacaq. Yeganə, öz aramızdır. Təzə müdürümüzün mədəniyyətinə, dünya görüşünə heç söz ola bilməz. Mehman onun yanında toya getməliymiş. Elə dayı əfsanə. Mehman dostundan onun artıq nəsə gözləmək olar. Mənim dilim quruyaydı ona deyəndə ki, bizim şirkətimiz satılır. Elə demə, elə demə. Yeganə, deyirəm ki, biz indi bir nəfərlə yox, tək mehmanla yox, iki nəfərlə mübarizə aparmalıyıq. Bir tərəfdən sevinirəm ki, şirkəti elə adam alıb ki, bizi işdən qovmayacaqlar. Amma digər tərəfdən mən fikirləşəndə ki, evdə mehman, işdə isə o, ürəyim partlayır. Əməlli başda qıcıqlanıram. Qıcıqlanma. Mən onu bilirəm ki, biz işdə heç də darıxmayacaq. Əl olacaq. Səbir. Dörd nəfəri çempionat qururam. Mən götürürəm Fransa'da. Cəsarət müəllim, siz haran götürürsünüz? Mən Venezuela ilə oynayacaq. Cəsarət müəllim, Venezuela zəif komandadır. Ha, Venezuela. Venezuela'da zəif olmağına baxma. Sən oradan bax gülən ki, neçə dənə dünya güzəli çıxı var, ha? Eyvan, sən haran götürürsün? Mən Braziliyalı. Aslan, sən haran götürürsün? Ronaldinho harada oynayır? Ronaldinho Braziliyada. Hə, onda mən Braziliyayam. Braziliyanı mən götürmüşəm, sən başqasını götür. Hə, onda mən oynamıram. Bax, görürsünüz, mən Braziliyanı götürdüyümə ki, o da Braziliyanı götürür. Oynamıram. Yaxşı, onda mən
Onu ben İtalyanca oturayım. Götür de özünü İtalyanlara okşuyorsun. Hesap 5-1'di de, boş kapıya vurdu ne? Gör sen neyin yeter. Babam, bir tane maşın sesi çıkardın da maşın sesi. Bip bip. Alo. Ha mama. Bip. Ha. Yoldayım mı? Tıkaçtayım, tıkaçta. Sesi işitmişsen, sesi işitmişsen tıkaçta. Yok ay baba, oturmuşam burada uşaklarla PlayStation oynuyorum. Canıram da yoldayım. Mamam da diyorum ki tıkaçta hem diyor yok, belki uşaklarla PlayStation oynuyorsan. Gör indi oynasın ne diyerdi? Gol, gol adam gol. Bir de vurdum acaba. Sana sana gol vurur seni. Görsen ki ben mamamla danışıram da. Özün iki kol kuru ne? Yok şu doğru otur ne olur ne yok. Götü al götü. Götü. Benim göz tıkırım karabdı ha. Ne oldu bas be kol vuran da işleyedin işlemedi. Ne gördü ama saçımı çıkardım hocam. Al. Ver. Tenşen. Tenşen. Ben yok giyim. Ben yok giyim. Bak gel. Ha patalar. Bu da 11 metre. Bunu da vursam 9-0 olur. Lan oğlum, ver 11 metre ben vururum da. Gol! Gol! Gördün mü lan? Gol! Al onu ya. Bu oynayabilir miyim hiç? Bana diyorum buna 11 tane bu neyse vurur. Altıncı golü bırakır sana la. Dur hala, dur hala. Sen bunu neceledin? İncimeyin diye bilmem. Mehmet, dede onu nece anlattın akı? Diye bilmem. Hadi ne yani diyen bana? Sen bu yeri onu bana deme, seni sabah işten çıkardı atın bu arada. Tasarım ben. Ha, dört bıçağından ikisi aynı vakta basmışsınız. Gol! Gördün Cesaret Meryem, başımın katı gol vurdu. Aslan diyor, ver on bir top fırasa. Cesaret, çek sana da. Mehman, ben heyeti kurdum. Olmaz, özüm kur. Mehmet sen karışma. Sen 15 tane gol vur adam! Değdiren müstahatına bas bıraksana sen. Elim değdi de, uduzur diye bilmem neynesin. Baktın dedi de bir tane tam vurdum. Ben oyuncunu değişirim. Bıyıkta 40 defa gelin sen de o heyete. Bu bir defalık burada. Özür dilerim. Gol, gol, gol. Ale, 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 gol. Kebirin de oynayata, kişi sansa kebirin de oynayata. Sen de oynayam buram. Ben bunu icat eleyen aktarıram. Ay, icat eleyen ben kişi ol. Ala bir tane kadar alalım. Oynayam buram, ne istedim buram. Yoruldu mu? Bilek Saki. Ha Salman. Nece oldu? Sen Rusler'le danıştın. Ha. Hadi çok yukarıdan deme kıymeti, baha deme. Ben artık biletlerimi almışım, hazırım abi. Ha. Yok, şey oldu. Cesaret müəllim. Ha. Size şirketi satmağı Salman məsləhət görüb. Hadi Salman məsləhət görüb ne acaba idi? Benim öyle beynime bu ideyanı Salman salıb da. Yoksa benim aklıma oradan girerdi de ben şirket satıp Hollywood'a gidebilirim ama hiç aklımın kırağında da bu yok idi lan.
Mən hardan bilim ki, Ruslar şirkəti alıb sizi də işdən çıxardacaq. O əlindəki nədir? Salari salonunun qeydiyyat vərəqəsi. İnadından dönmürsən də sən. Mehman, keyfimi kör olmasan olmaz. Yaxşı, bu dəfə get. Amma axırıncı dəfə olsun. Çox sağ ol. Salam qızım, hoş gəldiniz. Salam, salam qızım. Keçin, buyurun. Mehman, necəsən? Sağ olun. Əjdər dayı, keyfin niyə yox? İnternet klub aça bilməyib. Sən var dövlətsə de mehman. O qədər sən nifrinliyi tökdün ki, heç nə alınmadı. Nifrinlik nədir? Bəddik. Ataca, niyə alınmadı ki? Nə bilim, abala. O zirzəmədəki nəmişlik yeri yox idi. O gün gedib baxıram, görürəm oranı su basıb. Məncə elə xeyirlisi buymuş, yox? Bəs nə, ay quzum? Təqaüdçü adamsan. İnternet klubu neynirsən, hə? Təqaüdünü al, otur evində. Rahat yaşa da özün üçün. Düz demir, hə, mehman? Əjdər dayı başqa yer tapmadı. Dəlinin yadına daş salma. Sən axı var dövlətsən, mehman. Onsuz desə, kompüter də alınmadı. O niyə alınmadı? Nə bilim, abala. Bu kompüteri satan nisiyə vermədi mənə kompüteri. İnternet kafe alınmadı. Heç olmasa adi kafe açıydı. Hər işi yaradı, bircə bu kafe açmağı yaramadı. Deyirəm, internetsiz bu kafeyə nə ləzzət axı. Yaxşı atacağım, bəs indi sənin yaxın gələcəyə planların var yoxsa yoxdur? Qızım, başımda qəşəng bir dənə ideyam var. Amma hələ götür qoy edeyim. Əjdər müəllim? Bəli. Bircə qadın salonu açmaya. Niyə? Qadın salonu açır, içinə salari də qoydursa, yeganə ilə əfsanənin hesabına Əjdər dayı milyoner olur. Ona sözlü cəsarət müəllimin beyninə salmısan ki, şirkəti satın gedək Hollywooda. Hə? Mən ona demədim ki, gəl şirkəti sat. Mən dedim, gedək Hollywooda. Sən bilmirsən ki, Hollywooda getməkdən ötürü ya gərək evini satasan, ya da şirkətini. Xəbərin var, nə qədər adam o şirkətdən çörə yaparır evinə. Fərqi nədir? Cəsarət məlim, yoxsa başqa boz. Yenə də çörənizi qazanacaqsınız da. O de, Aslan deyir ki, təzə gələn müdürlər tələb eləyirlər ki, hamı rus dili bilməlidir. Nə olsun, sizin əvəzinizə gələnlər evinə çörə yaparar. Çox sağ ol. Bu da qardaş, dar günümdə gəlib mənim dayağım olur. Gedib dünyanı gəzib dolanıb, indi gəlib mənim çörəyimi bahis olur, hə? Sən istəyirsən, mən gedim dilənim? Neçə illər işləyəsən şirkətdə, axırda da şirkət ruslara satsınlar. Amma bilirsən, Mirman, mən fikirləşdim ki, əgər bax bu gələn ruslar bizdən kimisə işdən çıxartmaq istəsələr, yəqin ki, səni çıxardacaqlar. O nəyə görə? Mən rus dilini bilməsəm də sənin kimi, amma onlara oxşayıram. Ona görə səni çıxardacaqlar. Narahat olma, qardaşım burada işləyə-işləyə öz yanında sənə bir şey düzəldib gətirəcək. Mən gedib bulvarda telepuzik işləyərəm. Amma sənin minnətini götürmərəm. Necə istəyirsən? Birdən telepuzik lazım olsa nömrəmi verərəm. Aslan, mənə əsəbləşdirmə. Şirkət Azərbaycanlılara satsaydılar, heç olmasa bizi işdən çıxardanda dərdimizi onlara danışa bilərdik. Amma indi İvana, Andreyə mən dərdimi necə danışım? Bilirsən nə var? Qoy bu İvandı, Andreydi gəlsin, bir görək necə adamdılar. Mehman müəllim, onu işləyib 15 dəqiqə, dürən demişlər 9-da gələcəyi. Məncə özünüzü masalarınızı hazırlasaq yaxşı olar, harada olsa gələcəklər. Ay qız, sən öz masanın dərdini çək. Tum qabığından balxana zibilliyini oxşayır. Mən özümü səliqəyə salım.
İndi harda olsalar gelecekler. Здравствуйте. Salam. Здравствуйте. Salam aleyküm. Cesaret mənim gelmedi. Yok, hele gelmeyeyim. Vı hele ki şey... Sadis... harda olsa indi gelir. Cesaret mənim. Müqəvəli qol çəkək. Müqəvələ qol çəkməyəcəyəm. Çünki hər şeyi həll eləmişəm ona. Həll burda gedmirə. Başını? Bu təmuşda. Çünki mən getdim. Ora nə üçün bilet almışdım ki? Mən istəyirdim orada gedim müqəvələrlə şəkil çəkdirim. Amma mən burada təzə müqəvələrlə tanış olmuşam ona. Necə deyərlər? Soğan olsun, nəqd olsun. Şta? Bu spudit look. Amma Naliçni. Lukum Naliçni. Da Naliçni. Bu yeganəcil harda qaldı ya? Niyə narahat olsun? Harda olsalar indi gələrlər. Hı? Biz yeganələ nəfs sahnəni gözləyirdik. Sən demə Afrikadan qonaqlarımız gəlir. Uşaqların qabağına çıxmayarsınız. Birdən dilləri tutulacaq. Mahallardan hoşun gelir ha? O yarın çekmedik. Ve mesela bizim şirketimizin sahibini alıp vere siz de sahipkar olacaksınız. Bizden yaxşı bilen gelmediler. Banu hanım yoldaşıyla kardeş çıkmıyor. Hindistan. Sorry. Hindistan'ın demeliydi. Ben inan bir Hollywood'a gider. Orada şekil çek. Ya onu sen diyorsan ben şota şota diyorum. Tabii de. Gül kimi can deyip can işledi. Gene sana gör oldu. Efsane. Efsane.